Değerli qardaşlar, bir daha hər vaxtınız xeyirli olsun. 8-ci kilometr qəsəbəsində sizləri salamlayırıq və öncədən də qeyd etdiyimiz kimi hava şəraitinin kəskin dəyişilməsinə bağlı məlumatlar var idi və hal-hazırda gördüyünüz kimi havalar kəskin şəkildə dəyişilib. 8-ci kilometrdə yağıntılar da başlayıb. İri dənələrlə yağıntılar yağır və bu hal-hazırda insanların çoxsuna bir maraqlı sual gəlir ki, bu soyuq hava kütləsi nə vaxta qədər davam edəcək? Bu soyuq hava kütləsinin ümumi ən güclü prosesi artıq başlayır. Günün ikinci yarısından etibarən sabah günün ikinci yarısına qədər ən kəskin dövr olacağı gözlənilir. Bu axşam və gecə saatlarında Bakı-Abşeron yarımadası yağıntılar bir qədər güclü, intensiv və leysan xarakterli olması və həmçinin şimşək çaxması ehtimalı var. Respublikamızın bir sıra bölgələrində yağıntılar olacaq, daşqınlar olacaq, sellər olacaq və dağlıq və dağətəyi bölgələrdə isə yağıntıların dolu şəklində, sulu qar və qar şəklində olması ehtimal olunur. Odur ki, diqqətli olun və işinizi buna uyğun görün və əkin-biçin sahəsində məşğul olan dost və qardaşlarımıza səslənir ki, inşallah sizlər üçün də bol yağıntılar olacaq və əziyyətiniz yerdə qalmaz. Bizi izlədiyiniz üçün təşəkkürlər. Allah'a emanet olun dəyərli dostlar. Növbəti yenilənmələrdə məlumat olan kimi sizlə dərhal qarşınızda olacaq və məlumatları mütləq şəkildə sizlərə bildirəcəyik.